Yeni Azərbaycan Partiyasının mərkəzi aparatında Partiyanın Gənclər Birliyinin Davamlı İnkişaf Məktəbi layihəsi çərçivəsində Azərbaycanın milli təhlükəsizliyi, təhdidlər və onların qarşısının alınması üçün qarşıda duran vəzifələr mövzusunda seminar keçirilib. YAP Gənclər Birliyinin sədri Bəxtiyar İslamov bildirib ki, 14 iyul təqvimi Azərbaycanın tarixində mühüm yer tutur. Belə ki, 14 iyul 1969-cu ildə ümumilli lider Heydər Əliyev Azərbaycanda ilk dəfə hakimiyyətə gəlib. Onun sözlərinə görə, Ulu Öndər hakimiyyətdə olduğu bütün dövrlərdə Azərbaycanın inkişafı naminə misilsiz tarixi xidmətlər göstərib. Bəxtiyar İslamov həmçinin Tovuz döyüşlərinin baş verməsindən bir il ötdüyünü xatırladaraq, bu döyüşlərdə Azərbaycan ordusunun düşmənə sarsıdıcı zərbələr vurduğunu qeyd edib. Tədbir iştirakçıları Ulu Öndər Heydər Əliyevin və Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarını qurban vermiş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəli sükutla yad ediblər. Daha sonra Milli Məclisin Müdafiə Təhlükəsizliyi və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri Ziyafət Əsgərov Azərbaycanın milli təhlükəsizliyi, təhdidlər və onların qarşısının alınması üçün qarşıda duran vəzifələr mövzusunda təqdimatla çıxış edib. O bildirib ki, Azərbaycanın milli təhlükəsizliyi ilə bağlı müvafiq normativ hüquqi aktlar qəbul olunub. Bu həm dövlət başçısının imzaladığı fərman və sərəncamlarda, həm də Milli Məclisin qəbul etdiyi qanunlarda əksini tapır. Milli təhlükəsizlik haqqında Azərbaycan Respublikasının qanunu, Azərbaycan Respublikasının hərbi doktrinası və digər sənədləri buna nümunə göstərmək olar. Bütün bu sənədlərdə Azərbaycan təhlükəsizlik sistemi, Azərbaycanın milli maraqları, Azərbaycana qarşı olan təhdidlər və onlara qarşı mübarizə metodları hamısı öz əksini tapıbdır. Yəni təhlükəsizliyin obyektləri, onun subyektləri, Azərbaycanda bilirsiniz ki, Azərbaycana qarşı yönəli təhdidlərə qarşı xüsusi dövlət orqanları fəaliyyət göstərir. Hüquq mühafizə orqanları fəaliyyət göstərir. 30 il idi ki, düşmən bu torpaqları işğal altında saxlayırdı. İndi biz onun qısa bir müddətdə, 44 gün ərzində, belə deyək, Ali Başkomandanımızın, möhtərəm Cənab Prezidentin dəmir yumruq əməliyyatı ilə başa çatdırdıq. Və demək istəyirəm ki, bu təhdidlər olub Azərbaycana qarşı Ermənistan tərəfindən, digər dövlətlərdən də olur, təəssüf ki, olub və yəqin ki, bundan sonra da olacaqdır. Ona görə hər bir dövlət orqanı, hər bir Azərbaycan vətəndaşı ayıq olmalıdır ki, belə təhdidlərə qarşı biz bir yerdə mübarizə aparaq və dövlətimizi daha da inkişaf etdirək və gücləndirək. Ziyafət Əsgərov diqqətə çatdırıb ki, 1990-cı illərin əvvəllərində milli təhlükəsizliyimiz ciddi təhdidlərlə üz-üzə qalıb. Bir tərəfdən Ermənistanın torpaqlarımızı işğal etməsi, digər tərəfdən iqtisadi və sair xarakterli təhdidlər gələcəyimizi sual altına qoyurdu. Amma 1993-cü ildə xalqın təkidli tələbi ilə Ulu Öndər Heydər Əliyev Azərbaycanda hakimiyyətə qayıtdıqdan sonra ölkədə təhlükəsizlik sistemi quruldu. Ulu Öndərin qətiyyətli siyasəti nəticəsində bütün daxili problemlər aradan qaldırıldı. İctimai-siyasi sabitlik bərpa olundu. İqtisadi təhlükəsizliyimizin təmin edilməsi, ordu quruculuğu istiqamətində mühüm tədbirlər həyata keçirilməyə başlandı. Bu siyasətin Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini deyən Ziyafət Əsgərovun sözlərinə görə, dövlət başçısının siyasəti nəticəsində Azərbaycan daha da inkişaf edib, güclənib və dünyada söz sahibi olan ölkələr sırasında yer alıb. Ziyafət Əsgərov gənclərə yaxşı təhsil almağı, yüksək biliklərə sahib olmağı tövsiyə edib. Çünki savadlı, bilikli cəmiyyət həmişə güclü olur. Güclü xalq və güclü dövlət isə hər zaman təhdidlərin qarşısını almaq iqtidarındadır. Layihə iştirakçısı olan gənclər görüşün onların gələcək fəaliyyətləri, karyeraları üçün mühüm əhəmiyyət kəsb etdiyini vurğulayıblar. Bugünkü görüşdə hörmətli Ziyafət müəllim Azərbaycan Respublikasının milli təhlükəsizliyi qarşısında duran təhdidlərdən danışdı. Öz biliklərini nəzər olaraq, həm praktik olaraq bizimlə bölüşdü. Mən inanıram ki, bu layihənin sonunda bütün iştirakçılar məhz öyrəndiklərini həm öz peşəkar həyatında, həm öz şəxsi həyatında tətbiq edərək daha da yaxşı öz vətəninə, xalqına xidmət edə biləcəklər. Bu layihədə iştirak etdiyim üçün çox şanslıyam və bugün bizə Ziyafət Əsgərov çox gözəl hazır idi və beynimdə olan bütün sualların demək olar ki, cavabını tapdım. O təhlükəsizlik problemlərindən danışırdı. Azərbaycanın həm daxilində, həm də xaricdə olan təhlükəsizlik problemlərini bizə ətraflı şəkildə izah etdi. Ondan çox şey öyrəndik və bunu gələcək fəaliyyətimizdə də praktiki şəkildə tətbiq edəcəyik. Sonda tədbir iştirakçılarının çoxsaylı sualları cavablandırılıb.